Lənkəran şəhərində Lənkəran 2024 Türk Dünyasının Gənclər Paytaxtı proqramının rəsmi bağlanış mərasimi keçirilib. Əvvəlcə dövlət himni səsləndirilib, Ulu Öndər Heydər Əliyevin, eləcə də vətən uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Ardınca Ulu Öndər Heydər Əliyevin Azərbaycan gəncliyinə və idmanına göstərdiyi diqqət və qayğıya həsr olunmuş videoçarx nümayiş etdirilib. Daha sonra Lənkəran şəhər İcra Hakimiyyətinin başçısı, Gənclər və İdman Naziri, Türk Dövlətləri Təşkilatının baş katibinin müavini, Qazaxstanın Almatı şəhər İcra Hakimiyyətinin məsul nümayəndəsi çıxış edib. Proqram çərçivəsində il ərzində keçirilmiş tədbirləri əhatə edən xronoloji videoçarx nümayiş olunub. Tədbirdə Türk Dünyasının Gənclər Paytaxtı rəmzi açarı növbəti ev sahibi Qazaxstanın Almatı şəhərinə təqdim edilib. Həmçinin Azərbaycan və Türk Dünyasının Gənclər Paytaxtı beynəlxalq proqramı çərçivəsində keçirilən tədbirlərə dəstək göstərmiş qurumlar, fəaliyyətə töhfə vermiş gənclərlə iş sahəsinin əməkdaşları və könüllülər xüsusi diplom və təşəkkürnamələrlə təltif olunublar.